Mühterem əzizlər, 124 min müqəddəs yaradıb Xudavəndi Mütəal və hər birinə əsrarəngiz, özlərinə məxsus keyfiyyətlər və xüsusiyyətlər verir Allah təbarəkə və təala. Diqqət buyuruz. Hərəsinin öz özəlliyi, öz gözəlliyi, öz xüsusiyyəti var. 124 min peyğəmbərin birinə Xudavəndi Mütəal Qudalın bir neçəsinə kitab əta edeyim, bir neçəsinə səhifə əta edeyim, bir neçəsinə hərəsinə özünə məxsus möcüzələr əta edeyim. Birinə məsələn bir əsa verib, onu əcdahaya çevirir. Birinə məsələn odda yanmama xüsusiyyəti verir. Birinə məsələn bir üzük verir, onu ilə bütün varlıq aləmində olan təbii hadisələri idarə etmə qabiliyyəti verir. Məsələn, Əzrəc Süleyman Aleyhissalatü vesselam. Biri məsələn ölü dirildir. Biri məsələn karın, körün, lalın, qulların dilin açır, gözün açır. Hərəsindən bir xüsusiyyət verib və peyğəmbərliyini ispat edib. Biri məsələn daşdan dəvə çıxardır. Və s. və s. və s. 124 min nəfər belə müqəddəs ali məqam şəxslər yaradır. Allah təbarəkə və təala müqəddəslər xəlq edib Xudavəndi Mütəal. Və bu 124 minin xüsusiyyətinin hamısını bir yerdə daşıyacaq şəxslər də yaradır. Onlar tək-tək saydığım xüsusiyyətləri daşıyırsa, başqa insanlar, başqa şəxslər var, onlar 124 minin hamısının daşıdığını bir yerdə daşıyırlar. O şəxslərə varis deyilir. Məsələn, deyirsən, Əs-salamu aleykə ya varisə Adəm sıffət Allah. Əs-salamu aleykə ya varisə Nuh nəbiyyillah. Əs-salamu aleykə ya varisə İbrahim xəlilillah. Əs-salamu aleykə ya varisə Musa kəlimillah. Əs-salamu aleykə ya varisə İsa ruhillah. Əs-salamu aleykə ya varisə Muhammed həbibillah. Allahümme salli ala. Salam İmam Hüseyin Ağa'ya ümanlanır. Ey Adem'in varisi, ey Nuh'un varisi, ey İbrahim'in varisi, ey Musa ve İsa ve diğer bütün peygamberlerin varisi. Yani ey Nuh'un özelliklerin özünde taşıyan, ey İbrahim'in özelliğin özünde taşıyan, ey Nuh'un, Musa'nın, İsa'nın ve Hatem-i Enbiya'nın ve bütün peygamberlerin özelliğini özünde taşıyan El-Müntaha İleyhi Mevarisul Enbiya İmam bir şəxsdir ki onda tamamlanır bütün peygamberlerin birisi bütün peygamberlerin bir peygamberin yok ne güzel misaldır bir 5-6 dəfə çəkmişəm elə bir bağdır orada 124 min ədəd gül var qulaq as 124 min gülün hərəsinin öz mühteşem bir özelliği ve ətri var. Bir dənə də güclü ətri üzərdən var. Gəlir 124 min gülün hamısından bir dənə ətri üzərdir. Onun adını qoyurlar İmam Hüseyin. Aleyhissalatu vesselam. Salavat zikirlə. Allahümme salli ala Muhammed ali Muhammed. Adlanır varis hamısının özelliklerini daşıyır. İmam Hüseyin Aleyhisselatü Vesselam'dır. Bu İmam Zeynel Abin Aleyhisselam'dır. Bu İmam Mehdi Ebzalallah. Allahümme. İmamların İmamı Emirül Müminin Ali İbni Ebi Talib Aleyhisselatü Vesselam'dır. Özeldir ve hususidir İmam Hüseyin Aleyhisselatü Vesselam. Bu barədə keçmiş çıxışlarda bildirdik. Məhəbbəti də xüsusidir. Məhəbbətləri də xüsusidir. Ona olan məhəbbət xüsusidir. Əbanzər Salvana dedi, Səlman, bir içində bir müşkülə düşmüşəm, bir çətinliyə düşmüşəm, təşkik olub məndə.
biraz şəkkə düşmüşəm, qorxuram. Deyə də bilmirəm bir adama, sən mənim dostumsan, gəl mən sənə ərz edeyim. Dedi, nədir? Dedi, mən elə hiss edirəm, Hüseyn əleyhissalamı həm Həzrəti Zəhradan çox istəyirəm, həm Həzrəti Əli əleyhissalamdan, həm Peyğəmbərdən. Görəsən, günah eləmərəm, görəsən, imandan çıxmaram, xəta etmərəm, zərər etmərəm. Səlman dedi, Əbanzər, eyni dərddəyik, eyni fikirdəyik, mən də o cürəm. Axır buna bir cavab tapmalıyıq. Gedək Həzrəti Zəhra salamullahi əleyhanın hüzuruna. O anadır. Xəta da eləsək üstündən tez keçər. Gəldilər Həzrəti Zəhra salamullahi əleyhanın yanına. Ərzi xidmət elədilər bu söhbəti ki, bizim məhəbbətimiz bu Əhl-i Beytdən, siz Əhl-i Beytdən İmam Hüseyn ağaya daha çoxdur. Xanım Zeynəb salamullahi əleyhə, xanım Zəhra salamullahi əleyha buyurdu, mən də eynən sizin kimiyəm. Yani. Ərz edəyək bu məsələni Əmirul Müminin Əli ibn Əbi Talibə. Gəldilər bir yerdə Həzrəti Əli əleyhissalama dedilər. O da buyurdu, mən də eynən sizdən bu cürəm. Bunu ərz edək Həzrəti Xatəmə Peyğəmbərimizə deyək. Gəldilər dörd nəfər, dedilər ki, ya Rəsulallah, biz belə bir müşküldəyik, bizim belə bir müşkül yox, yəni Hüseyn əleyhissalamın hamısından çox sürün. Peyğəmbər buyurdu, mən də sizin kimiyəm, Hüseyni hamımızdan çox istəyirəm, Əliyyədən də əleyhissalatı əssalam, xanım Zəhra əssalamı və əleyhədən də İmam Həsəndən. Ərz edək bunu Allah təbarəkə və təalanın hüzuruna. Cəbrail nazib oldu, dedi Həbibim, Peyğəmbər salam göndərir, Allah salam göndərir və buyurur ki, elə mən də sizin hamınızdan çox Hüseynimin əliyini istəyirəm. Bu məhəbbət, məhəbbəti xassədir. Ona olan sevgi də başqalarına olan sevgidən tam alayı fərqlənir. Min dəfə eşitmişsiniz. Ağlamağın, İmam Hüseyn əleyhissalama ağlamağın göz kanalı həmən o damar birbaşa ürəyin özünə bağlanır. Beyindən gəlmir və digər yerdən gəlmir. İmam Hüseyn üçün ağlayanda gözünün yaşı ürəyindən axır. İndi elə bilən daşlar oturacaq bir yerinə. Orada ki, İmam Zaman deyir, əgər gözümün suyu qursa, ürəyimin qanı ilə ağlayaram, belə bilirəm, burada başa düşdüz artıq nə demətlər. Yəni, həmən o kanal ki, ürəyə bağlanıb, orada su qutarsa, qanı, o qanını çıxardacaq gözümdən, o ürəyin qanını çıxardacaq gözümdən. Xüsusiyyətləri bitmir. Əlhamdülillah, əlhamdülillah. Sözün həqiqi mənasında Kərbəla musibəti, bir məktəbdir. Bu müsibət xüsusunda hər şey var. Hər şey. Allaha and olsun. Bu hər şey deyil ama. Bu emosiyayla deyilən söz deyil. Elə odur ki odur. Hər şey.